موزه محل نمایش و نگهداری سری اشیای تاریخی ده، هنرده و باستانه که در راستای معرفی او اشیا و قدمت او اشیا و پیشینه او منطقه اون چنین بازدیدکننده‌لرنه و یا سایر مملکتتن او موزه مراجعه کنن چون ایجاد اولار. محلی که فعلا تشخیص ورده تحت عنوان موزه آذربایجان ایران تاریخینا 1336 طراحی اولوبده توسط آندره گودار معمار فرانسوی در طول 4-5 سال گذشته و 1341 رسما افتتاح اولوبده به عنوان موزه باستان شناسیده هدف از بو موزه بود که بازو کنندلش آیری مملکتلردن جلیلر یا خود ایراندان تاریخ و پیشینه 7000 یلیق تاریخ که ایراندا وارمیزی اوندان آشنا اولالر. Yəticilə yağçılıq qalıb da, həkim gəlib burada görüb, yağçı əbzarı ki qeyilib, sənət ki istifadə olunub, qozəşdələrin öz tarixlərində, öz məsələlərində qeyiblər və əbzarların biz indi görüb və behtərdir ki, biz də çalışıqaq ta ayəndə də inşallah gələrə və bizim əbzarımızı görəndə iftihar eləyilə biz zəmiyyətə. Necə ki, biz qozəşdəyə iftihar edirik, qozəşdəyəmizə. Muzə 3 təbəqədə, 4 salonda tərrahi olubdur. Təbəqəyə əvvəl məhəllə nümayişi asar dövrə piş az tarix və dövrə islamidir. Yəni, 7000 il miladdan, 7000 il bundan qabaq, 1050 ya 5000 il miladdan qabaqlarından asar nümayişə qoyulubdur. Ta vurud İslam və İran azan. Ki, bu iki dənə məqtəy tarix üçün, dövrə piş az tarix və dövrə tarixini özündə dər vaqə şamil olub. Üst təbəqəmiz dövrə İslaminin asarında maşın ixtisas tapıbdır ki, sədəhay əvvəliyə vurud İslam və İran asar orada nümayişə qoyulubdur ta dövrə Qacar ki, hududu devi 70-80 il bundan qabaq ola bilər. Üst təbəqədə bir ayrı salonumuz ki, ixtisas tapıbdır nümayişə Moh və Sikiyə. Der var tamamı sekeləşi əvvəlin sekeləşi İranda zərb olubdur. Dövrəyə Həxamənişlər dəqiqən zamanından ta əvaxiri qacaracaq, bunları şamil olacaq. Biz atıq işi teydadi az morhay, dövrəyə tarixi və gecəni dövrəyə İslamını şamil olur. Mən gəldim bu muzeyə gözəl Təbrizdə bu Azərbaycan muzeyəsini ki gördüm. Gəldim içəriyə, yani gözəl bir əşyalar burada gördüm. Geçmiş tariximizdən. Ondan sonra çıxdım, üst təbəqədə sikkələri gördüm, möhürləri gördüm. İslami bir dənə bəxşimiz var idi, orada onları gördüm və fəşləri gördüm ki, çox gözəl iki dənə fəş vardı burada. Ondan sonra yerindim zərzəmiyə, burada bu heykəlləri gördüm ki, çox gözəl müzəssəmələr və heykəllərdir ki, ay Əhəd Hüseyni bunları gördüm. Hə?
hiss gururum vardı ki İranımızda güzel bir güzel müzemiz vardı Azerbaycan adında, Müzeyi Azerbaycan adında. Ki çok güzel bir eşyaları vardı burada. Tabaqa zirzəmin bəhsi biraz mütəfavitdir. Bəhsi baxışlanışdır. 2 dənə nimaşqa mütəfavit varımızdır. 14 dənə mücəssəmə Ağayı Əhəd Hüseyniyin asarından nimaşa qoyulubdur. Bir izafə 1000 dənə qof və çilid.